Bismillahirrahmanirrahim. Kur'an-ı Kerim biz insanları Allah'la səmimi olmağa dəvət edir. Və Allah səmimi insanları sevir. Səmimiyyətdən məqsəd biz insanları ixlaslı yaşamağa dəvət edir. Allah üçün yaşamağa dəvət edir. Və belə bir yaşayışa biz bəşərin ehtiyacı var. Və biz ixlasla yaşadıqda rahat oluruq. Yox, əgər insanlar üçün yaşadıqda İnsanlardan nöqsan gördükdə çox sıxılırıq, amma Allahdan heç vaxt nöqsan baş verməz. Ona görə bütün əməllərimizin fövqündə Allah olmalıdır. Allah üçün çalışmalı, Allah üçün yaşamalıyıq. Və Qur'an-ı Kerimin buyurduğuna əsasən, Sibğatallah və mən əhsənu minəllahi sibğə, Allah rəngi. Çalışmalıyıq bütün həyatımızı ilahi rəng bürüsün. Və ilahi rəng həyatımızda olarsa, o həyat üzücü olmaz, o həyat narahat etməz bizləri və belə bir həyata hamımızın ehtiyacı var. Və Qur'an-ı Kerim iki qrup insandan söhbət açır. Və birinci qrup insanlardan söhbət açarkən İnsan surəsində Allah belə buyurur. Buyurur, Əhl-i Beyt oruç tutdu. Çox məşhur bir ayədir. Demək olar ki, hamınız eşitmişsiniz. Əhl-i Beyt oruç tutdu. Oruç tutduqları təqdirdə İftara az qalmış, qapıları döyülür. Üç gün dalbadal. Birinci gün fəqir, miskin, bir gün miskin, bir gün yetim, bir gün əsir. Onlar öz ehtiyaclarından keçirlər. Qarşı tərəfin ehtiyacını deyirlər. Və Allah Taala Qur'an-ı Kerimdə belə buyurur. Yut'imuna ta'ama ala hubbihi miskinan və yatiman və əsira. Allah buyurur, onlar yetimi, miskini əli boş göndərmədilər. Və orada bir kəlmə işlədir Allah Taala. Ala hubbihi. Niyə bu işi etdilər? Çünki sevirdilər. Kimi sevirdilər? Nəyi sevirdilər? Bu işimi sevirdilər? Yaxşılıq etməyi. Yoxsa Allahı sevirdilər deyənə bu işi etdilər. Belə buyururlar müfəssirlər. Ala hubbihi, yəni ala hubbillah. Allaha olan məhəbbətə görə bu işi icra etdilər. Yəni bu məhəbbət onları bu işə dəvət etdi. Yəni, bir az da açsam, onlar nə cəhənnəm qorxusuna görə, nə cənnətə görə bu işi etdilər. Xeyr, onlar sırf Allah üçün etdilər. Və həmən ayənin davamında Allah belə buyurur, Lə nuridu minkum cəzaən və lə şükura. Biz sizlərdən bu işi etdiyimizə görə nə mükafat istəyirik, nə təşəkkür istəyirik, mükafat və təşəkkürünüzə ehtiyacımız yoxdur. Çünki mükafat versəz, təşəkkür etsəz belə çox az etmiş olarsınız. Biz sizdən az istəmirik. Biz aza qani olmaq istəmirik. Biz Allahdan istəyirik mükafatı. Bizim istəyimiz Allahın özüdür. Siz nə versəz belə azdır. Biz azdan qani olmalıq. Siz təsəvvür edin, bu sözləri onlar dillərinə gətirmədilər. La nuridu minkum cəzaən və la şükura demədilər. Biz sizdən bir şey istəmirik. Onsuz da qarşı tərəfin nə isə yox idi ki, versin. Amma onların qəlblərinin sözü bundan ibarət idi. Allah onların qəlb sözlərini üzə çıxartdı. İxlaslı sözlərini üzə çıxartdı. Və Qur'an-ı Kerimində qeyd etdi. Və Qur'an-ı Kerimində bu qeyd oldu. Siz təsəvvür edin ki, Allah onların qəlbində olan sözləri üzə çıxardır ki, cəmiyyət onları tanısın. Bir qrup insanlar belə. Yəni, etdikləri işə görə təriflənmək istəmirlər. Etdikləri işə görə təşəkkür istəmirlər. Amma başqa qrup insanlar var. Onlar etmədiyi işə görə təriflənmək istəyirlər. Nəinki etdiklərinə görə. Onların insanlardan gözləntiləri olduqca artıqdır. Az iş görürlər, çoxlu təşəkkür gözləyirlər. Az iş görürlər, minnət qoyurlar. Heç iş görmürlər. Amma təşəkkür gözləyirlər. Quran bu qrup insanlardan da söhbət açır. Yuhibbuna ən yuhmədu bimə ləm yəfəalu. Belə buyurur Allah Taala. Etmədiyi işlərə görə təriflənmək istəyirlər. Görün, nə qəribədir. İki dənə qütb var, iki qrup insan var. Biri etdiyinə görə təşəkkür istəmir, biri etmədiyinə görə təşəkkür istəyir. Allah buyurur, bəzi insanlar belədir. Təsəvvür edin, misal çəksəm sizə, görürsünüz, bir nəfərə pul verir, get fəqirə çatdır bu pulu. Həmən şəxs o pulu fəqirə verdikdə özünü elə aparır ki, güya bu verdi. Qarşı tərəfə elə göstərir özünü ki, güya bu pulu bu gətirdi, verdi. Öz cibindən verdi, özü qazandı, verdi. Və
fəqirdən özünə təşəkkür istəyir və fəqiri özünün yanında gözü kölgəli etmək istəyir. Yəni, yuhibbuna ən yuhmədu bimə ləm yəfəlu. Etmədiyi işə görə təriflənmək istəyir. Axı, bunu sən etmədin. Sən sadəcə vasitə oldun. Bu işi edən heç özü bu qədər tərif istəmir. Belə insanlar var həyatda. Etmədiyi işlərə görə təriflənmək istəyirlər. Biz çalışmalıyıq, diqqətli olmalıyıq. Bəzi vaxtlar bizləri yersiz tərif edirlər. Çox müğayət olmalıyıq. Biz görürük o tərifə biz layiq deyilik. Əslində biz bu tərif bizə olmamalı idi. Başqasına olmalı idi. Niyə bu tərifi qəbul edək? Ələl-əssalamın malikəşlərə gözəl bir cümləsi var. Deyir, malik şeytan pusqudadır. Şeytan insanı güdür. Bir yerdə buyurur, siz yatsaz belə şeytan yatmır. Siz yatsaz belə düşmən yatmır. O, oyaqdır. Zəif anvuzu güdür. Bəli, deyir malik, şeytan bir yer var ki, bir an var ki, bütün gücünü tökür və bütün gücünü səfərbər edir ki, insanı yıxsın. Əlican, o hansı andı? Ələl-əssalam buyurur malik, insan elə o an ki təriflənir, ona tərif eləyirlər. O anda şeytan bütün gücünü səfərbər eləyir ki, həmən insanı azdırsın, həmən insanı aldatsın və həmən insanı özündən razı eləsin. Və insan da özündən razı oldu. Özündən razı olan insan heç vaxt müvəffəq ola bilməz. İnsan bir mənada özündən razı olmalıdır ki, günbəgün addımlasın və ucalsın və yüksək məqamlara və məqsədlərə gedib qovuşsun. İki qrup insanlar, fikir verdiniz. Bir qrup insanlar etmədiyi işə görə təriflənmək istəyir, bir qrup insanlar isə etdiyi işə görə təriflənmək istəmir. Çox müğayət olmalıyıq bu ixlas mövzusunda. Görürsünüz, bəzi vaxtlar insan ixlasla başlayır, amma riya ilə bitirir. Əvvəl səmimi idi, ortalarda səmimiyyət idi. Allahla başlayıb, Allahla qutara bilmədi. Quran-ı Kərim buyurur, Huvəl-əvvəlu, vəl-axir, əvvəl də Allah, axir də Allah. Yəni, Allahla başlayıb, Allahla işimizi yekunlaşdırmalıyıq. Bir ayə var Quran-ı Kərimdə, buyurur, Allahumma ədxilni mudxələ sidqin və əxricni muxracə sidqin. İlahi və Rəbb, elə et ki, mənə nəsib et ki, işə başlayarkən Allah üçün başlayayım və işi sonlandıranda belə Allah üçün sonlandırım. Çox mühümdür. Allah üçün başlayıb, Allah üçün işi yekunlaşdırmaq. Bəzi vaxtlar 3 il, 4 il insan ixlasla gedir işində. Amma bir müddətdən sonra ixlas itir. Çox təəssüf, çox təəssüf. Və bu əməl dəyərsizləşir Allah qatında. Ona görə bizə belə buyururlar, çalışın, çox çalışın ki, etdiyiniz əməlləri az danışın. Bəli, bəzi vaxtlar danışın, şövqləndirəsiniz, amma çox diqqətli olun, şövqləndirmək üçün danışırsınız, yoxsa özünüzü reklam eləmək üçün danışırsınız, bu da çox mühümdür. Bəzi vaxtlar insan aşkar eləməlidir. Quran buyurur, Əlləzina yunfiquna əvvələhum billeyli və nəhar, sırran və alaniyə, fələhum əcruhum ində rabbihim, fələ xofun aleyhim, vələhum yəhsənun. Mənim bəzi bəndələrim var. Onlar gecə və gündüz gizlində və aşkarda mənim yolumda mallarından keçirlər, xərci deyirlər. Fikir verdiniz, gizlində və aşkarda. Deməli, bəzi vaxtlar aşkar işləri görməliyik. Amma aşkar işi görərkən də Allah üçün görməliyik. İnsanları şövqləndirmək üçün görməliyik. Allah davamında buyurur, Fələ xofun aleyhim, vələ xum yəhsənun. Belə insanlara nə qorxu var, nə hüzün. Niyə qorxsunlar ki? Niyə hüzünlənsinlər ki? Niyə qorxur insan? Niyə hüzünlənir insan? İnsan bəzi vaxtlar ona görə qorxur ki, əlində olduğunu itirər. Niyə hüzünlənir? Əlində olduğunu itirdiyinə görə. Bir insan əgər Allah olarsa niyyəti, Allah olarsa, belə insanlara nə qorxu var, nə hüzün. Bəzi insanlar elə adı üçün, şöhrəti üçün yaşayır. Quran-ı Kərimdə Allah Hud Peyğəmbərdən danışır, Hud Peyğəmbər üzünü tutur qövmə, o qövmdən belə danışır. Buyurur, Ətəbənnunə bi kulli rəyin ayətən təəbəsun. Siz ucqar nöqtələrdə evlər tikirsiniz, mühtəşəm evlər tikirsiniz. Nişanə olaraq, əlamət olaraq,
özümüzü göstərmək üçün, özümüzü gözlərdə böyütmək üçün, şan şöhrət üçün. Davamında buyurur, təəbəsun, oyun oynayırsınız. Yəni, sanki uşaqsınız, böyüməmişsiniz. Necə uşaq oynayar, siz də oynayırsınız. Başımızı boş-boş şeylərə qatmışsınız. Filan kəsdə var, məndə də olsun. Filan kəsdə 3 mərtəbə də gəlir, məndə 4 olsun. Filan kəsdə filan maşında gəlir, məndə ondan yaxşı olsun. Elə ömrümüzü bunlarla keçirirsiniz. Sanki uşaqsınız, böyüməmişsiniz. Təəbəsun, oyun oynayırsınız. Davamında deyim sizə, ayə Uhud Peyğəmbərin sözü tamamlansın və davamında buyurur İzə bətəşdüm, bətəşdüm cəbbarin necə istəyilərviz sərhəddin aşıb, daşıb qəzəvviz də coşub qəzəblənərkən həddiniz aşırsınız həm istəyilərviz aşıb daşır, həm qəzəvviz sərhəddən çıxıb sərhəddin aşıb belədirsə əgər onda Fəttəqullah və ətiuni, qorxun Allahdan, təqvalı olun, şan şöhrət üçün yaşamayın, Allah üçün yaşayın, görün nə inirsiniz, hara gedirsiniz. Fəəynə təzəhəbun Quran buyurmuşkən, nə gözəl buyurur, hara gedirsiniz bu axından, siz nə inəmək istəyirsiniz? Məgər insan şan şöhrət üçün yaşayar, insan o qədər şan şöhrət üçün yaşayır ki, bəzi oxlar bütün həyatını bürüyür. Ələl-əssalam, Nəhcül-ü Bəlağədə münafiq insanlardan söhbət açır. Deyir, münafiq insanın bir neçə xüsusiyyəti var. Münafiq insan, yəni ikiyüzlü insan, Allahın bəyənmədiyi insan. Buyurur, münafiq insanların bir xüsusiyyətlərindən biri də budur ki, təqarəzunə səna, təşəkkürü və tərifi borc verər. Yəni, nə mənada? Belə ki, mən səni tərif edirəm, borc verdim sənə. Borcumu qaytar. Sən də məni filan məclisə tərif edərsən. Tərif üçün yaşayırlar. Mən bugün səni tərif etdim, sən də məni et. Sən məni etməsən, görürsən, o sıxılır, narahat olur. Niyə mənə tərifləmədin ki? Narahat olur. Yəni, təşəkkürü belə borc verirlər. Yəni, təşəkkürlərində ixlas yoxdur. Yəni, Allah üçün tərifləmirlər. Tərifləyirlər ki, sən onu tərifləyəsən. Nə qədər insancılısın. Həqiqətən nə qədər insan öz dəyərin bilmir, öz qiymətin bilmir. Necə ki, Quran buyurur, Hərədiyyətun bil həyatı dünya. Dünya ilə razılaşdınız, həqiqətən. Niyə bu qədər acizsiz? Dünya ilə kifayətləndiniz, uduzmusuz, olmaz bilə. Baxın, ixlas o qədər mühüm məsələdir ki, Həzrəti Peyğəmbərimiz sual edir Həzrəti Cəbrailə, mələyə. Allahın müqərrəb olan mələyə. Belə buyurur. Buyurur, və məl ixlas. Həzrəti Cəbrail, ixlas nə olan şeydir? Həzrəti Cəbrail cavab verir. Peyğəmbər, mən də bu sualı Allaha etdim və buyurdum, və məl ixlas, ixlas nə olan şeydir? Allah mənə cavab verdi. Buyurdu, sirrun min əsrari. Sirdir, hamıya açmaram, hamıya vermərəm. Hamıya bu neymətmi nəsib eləmərəm. Kiçik neymət deyil ki. Baxma, dünyanı Allah pulunu, varını, dövlətin pisə də verər, yaxşıya da verər. Amma ixlas Allahın xüsusi neymətlərindəndir. Hamıya vermərəm ki. Bəs kime verərsən, ya Rəbbəl aləmin? Davamında buyurur, Əvdə'tuhu mən əhbəbtuh. O insanlara verərəm ki, onları sevirəm. Məni sevənlərə İxlası hədiyə eləyərəm. Məni sevənlərə ixlas neymətimi verərəm. Və ixlaslı bir insan Allah qatında o qədər dəyərlidir ki, Allah o insanı o qədər çox sevir ki, bəzi vaxtlar insan ixlasda bir həddə gəlir çatır ki, şeytan özü deyir, لَاُغْوِيَنَّهُمْ اَجْمَعِينَ اِلَّا اِبَادَكَ مِنْهُمُ الْمُخْلَسِينَ Allahım, mən insanları azdıracam, onları pis yola dəvət edəcəm, amma sənin bəzi bəndələrin var, onları yox. Kimlərdir onlar? Min humul muxləsin, sənin muxləs, ixlaslı, səmimi bəndələrin var ki, ixlasda çox yüksək zirvəyə gedib çatıblar. Mən onları aldada bilməyəcəm, mən onlara deyə bilməyəcəm.
Şeytan nəinki onlara yazığı gəlir, şeytan sanki acizliyin iqrar edir. Şeytan bunu demək istəyir ki, onlar çox yüksək bir zirvədədirlər. Mən o yüksək zirvəyə gedib çata bilmərəm. Mənim atdığım ox onlara gedib çatmaz. Mən onları aldada bilmərəm. Mən onları azdıra bilmərəm. Bəli, insan bu səviyyəyə gəlib çatır ki, şeytan ona heç yaxın düşə bilmir ki. Ona görə insan Allahla səmimi olmalı, bütün işlərində Allah olmalı, Allahla səhərini açmalı, Allahla gecəsini keçirməli, gözlərini yummalı və Allah deyərək yaşayıb və Allah deyərək ölməlidir. Allah bizə belə bir həyatı yaşamağı nəsib eləsin inşallah.